Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel murselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şrah li sadri ve yessir li emri. Vahlul ugdeten min lisani yefkahu kavli. Allahumma allimna bima yenfa'una. Venfa'na bima allamtena ve zidna ilma. Ve ba'd. Mühterem Müslümanlar. Allah Azze ve Celle'nin izniyle bugünden Büyük İslam Alemi Şeyh Muhammed Salih El-Uzeymin Rahimahullah'ın bizim əqidəmiz, yəni Əhl-i Sünnə vəl Cəmaatın əqidəsi kitabının tədrisinə başlayacağıq. Bu tədris sistemini necə ki, keçən kitablarda gördüyünüz kimi bundan məqsəd həm ümumi cəmaatın öz əqidəmizi öyrənməsi, bu kitablardan faydalanmasıdır. Həm də eyni zamanda ərəb dilini müəyyən qədər bilən və ərəbcə kitab oxumaq istəyən qardaş və bacılarımızın da faydalanmağını təmin etməkdir. Və bu mövzuda biz çalışırıq ki, müxtəsər kitablar seçək ki, dərs vaxtı uzanmasın və az bir müddətə həmin götürülən kitabı bitirək və bundan sonra da həmin kitabdan imtihan edərək hər kəs o kitabı necə başa düşdüyünü, o kitabdan nə qədər faydalandığını görə bilsin. Və bu üslubla Allahın izni ilə gələn dərslərdə də və bu kitabdan sonraki mərhələlərdə də başqa kitablarla inşallah keçiləcəkdir. Və niyə görə biz ən birinci əqidəni keçirik? Çünki insanın İslamı, insanın bütün ibadətləri ümumiyyətlə onun əqidəsinin doğru olub-olmaması üzərində qurulur. Bir insanın ibadətlərinin qəbulu onun səhih əqidəsinə bağlıdır. Bir insanı cənnətə aparan yol onun səhih əqidəsinin üzərindən keçir. Bir insanın cəhənnəm əzabından xilas edən yol səhih əqidənin yoludur. Bir insanın dünya və axirətdə xoşbəxtliyə nail olmasının əsas səbəbi doğru əqidə sahibi olmasıdır. Və insan ona görə, yəni bu və digər səbəblərdən insan ən birinci hər bir şeydən əvvəl doğru əqidəni, düzgün əqidəni öyrənməlidir. Allah Azəbə Cəlləyə bəsirət üzərində ibadət etmək üçün birinci onun doğru əqidəni, Əhl-i Sünnə vəl Cəmaatın yəni, Rasulullah sallallahu aleyhi ve sellem onun sahabələrinin anlattığı əqidəni öyrənməlidir. Və bu kitab da xüsusən imanın 6 şərtini özündə əhatə edən bir kitabdır. Yəni Şeyh Rahimahullah kitabı bunun üzərində yazıb və müxtəsər olan bir kitabdır. Düzdür, Şeyh başqa bir kitabında həmin bu kitabı geniş şəkildə şərh edir. Və biz inşallah Şeyhin müxtəsər kitabını keçəcəyik. Ərəbcə oxuyacağıq və onu cümlə-cümlə tərcümə edəcəyik. Lazım olan yerlərdə şeyxin şərh etdiyi ikinci kitabdan bəzi, az da olsa bəzi faydaları zikr etməyə çalışacaq. Hər bir şeydən əvvəl bunu da deyək ki, inşallah dərsin müddətini bacardığımız qədər qısa edəcəyik ki, yəni dərsi hazırlaşanlar dərsi dinləyib Allahın izni ilə orada olan məlumatları dərk edə bilsinlər, həftəlik göndərilən suallara cavab versinlər və beləcə də inşallah imtihanları həyata keçirmiş olacaq. Yəni kitab çalışacaq ki, 10 dərsə kitabı bitirək və hər dərsdə 5 dərəcə həftəlik imtihan üçündür, 50 dərəcə ümumi imtihan bu imtihanlardır və sonda da 50 dərəcə kitabın hamısından böyük imtihan olacaq və bu şəkildə də inşallah Allah nəsib eləsin, kitabı bitirə biləcəyik. Və şeyx birinci gətirir müqəddimədə ki, Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil aləmin. Vəl-aqibətü lil-muttəqin. Vələ udvənə illə aləz-zalimin. Mərhəmətli və rəhimli Allahın adı ilə həmd olsun aləmlərin Rəbbinə. Ən gözəl sonluq müttəqilərin təqva əhlinindir
və düşmançılıq da yalnız zalimlərin üzərinə olsun. Və əşhədu ən la iləhə illallah vəhdəhu la şərikə ləh əl-məlikul haqqul mubin və şəhadət edirəm ki, Allahdan başqa haqq bir ilah yoxdur. Vəhdəhu o təkdir, onun şəriki yoxdur. O hər bir şeyin sahibidir, o haqq olan odur. Əl-mubin, yəni hər bir şeyi bəyan edən və özü də açıq-aşkar özünü bəyan edən odur. Və əşhədu ənnə Muhammədən abduhu və rasuluh xatəmun nəbiyyinə və iməmul müttəqin sallallahu aleyhi və alə əlihi və ashabihi və mən təbiəhum bi ihsənin ilə yevmiddin. Və şəhadət edirəm ki, Muhammed də onun qulu və rasuludur. Peyğəmbər nəbilərin sonuncusu, müttəqilərin, təqva əhlinin imamıdır. Allahın salavatı onun əhl-i beytinin və sahabələrin üzərinə və həmçinin qiyamət gününə qədər onlara yaxşı əməllərdə tabi olanların üzərinə olsun. Əmmə bəd, bundan sonra فَإِنَّ اللَّهَ تَعَالَ أَرْسَلَ رَسُولَهُ مُحَمَّدًا صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ بِالْهُدَى وَدِينِ الْحَقِّ رَحْمَةً لِلْعَالَمِينَ وَقُدْوَةً لِلْعَامِلِينَ وَحُجَّةً عَلَى عِبَادِهِ أَجْمَعِينَ. Həqiqətən Allah Ta'ala öz Rasulü Muhammed sallallahu aleyhi ve sellemi hidayətlə və haqq dinlə aləmlərə rəhmət olaraq, insan əməl edənlərə gözəl örnək olaraq və bütün qullarına hüccət qalıxsın deyə göndərmişdir. Bəyyənə bihi və bimə ənzələ aleyhi minər kitabi vəl hikməti kulləmə fihi saləhul ibəd və istiqamətu əhvəlihim fi dinihim və dünyahum min al-aqaid as-sahihah wal-a'mal al-qawimah wal-akhlaq al-fadilah wal-adab al-aliyah. Allah azza ve celle deyir ki ve bima beyyana ve onunla ve ona nazil ettiği kitap ve hikmetle, buradan hikmetten maksat sünnettir. Yani Kur'an-ı Kerim'de eğer Kur'an ve hikmet gelirse Peygamber sallallahu aleyhi ve sellem'e nazil olan hikmet ve bundan maksat nedir? Peyğəmbər sallallahu aleyhi ve sellemə verilən sünnətdir. Onunla, yəni Rasulullah sallallahu aleyhi ve sellemlə və ona nazil olan hikmət, Quran və hikmətlə, kitab və hikmətlə, yəni Quran və sünnətlə bütün qullara gərəkli onların məsləhəti olan hər bir şeyi və onların hallarının dini və dünya işlərində hallarının düzəlməsini bəyan etmişdir. İstər bu səhih əqidə baxımından olsun, İstər sağlam əməllər baxımından olsun, sağlam əməl dedikdə burada məqsəd ibadətlərdir. Necə ki, şeyx şərhdə izah edir. Vəl-əxləqul fadilə, istər fəzilətli əxlaqlar barədə olsun, yəni insanlarla gözəl davranış və s. kimi əməllər. Vəl-ədəb-il-aliyyə, yaxud da uca ədəblər baxımından olsun, yəni insanın özü nəfsində hansı ədəbə sahib olması baxımından. Və tərəkə sallallahu aleyhi və səlləm ümmətəhu ələl məhəccətil beyda. Muhammed sallallahu aleyhi və səlləm ümmətini ağ şıxlı bir yol üzərində buraxdı. Leyluhə kənəhərihə. O elə bir yoldur ki, deyir, onun gecəsi gündüz qədər aydındır. Lə yəziğu anhə illə həlik. Ondan yalnız həlak olan aza bilər. Fəsərə alə zəlikə ümmətuhu الذين استجابوا لله ورسوله صلى الله عليه وسلم onun Allah və Rəsuluna sallallahu aleyhi ve sellemin dəvətini qəbul edən o ümməti bu yol üzərində davam etdi. Və hum xeyratul xalqi min əs-sahabati və təbiin və alləzin ittəbəuhum bi ihsan. Onlar kimlərdir? Deyir ki, onlar yaradılmışların ən xeyirləridir. Sahabələr, təbiinlər və onlara yaxşı əməllərdə tabi olanlar. Fəqamu bi şəriətihi və təməssəku bi sünnətihi və addu aleyhə bin nəvacid. Və onlar Peyğəmbər sallallahu aleyhi və səlləmin şəriətinə yerinə yetirdilər, onun sünnəsinə sarıldılar və onun sünnəsindən arxa dişləri ilə möhkəm tutundular.
aqidatan ve ibadatan ve xuluqan ve adaban. Bu həm əqidə tərəfdən, həm ibadət baxımından, həm əxlaq və ədəb baxımından oldu. Yəni burada şeyx bir növdə bizə bəyan edir ki, yəni insan Əhlüsünnə vəl cəmaatın yolundayam deyirsə, təkcə əqidə baxımından olması deyil. Yəni kamil sələfi həm əqidə baxımından, həm ibadət baxımından, həm əxlaq və ədəb baxımından da sələfin yolu üzərində olmalıdır. Fasaruhumut taifətəllezine la yezalun alel haqqi zahirin. Bununla da onlar hak üzerinde zahir olan bir tayfaya çevrildiler. La yadurruhum men khazalahum au khalafahum. Onlara yardımsız bırakanın yahut onlara muhalif olanların emel onlara zarar vermez. Hatta yati emrullahi ve hum ala zalik. Ve bu da Allah'ın emri gelene kadar devam edecek. Yani kıyamete kadar devam edecek. وَنَحْنُ وَلِلَّهِ الْحَمْدُ عَلَى آثَارِهِمْ سَائِرُونَ وَبِسِيرَتِهِمُ الْمُؤَيَّدَةِ بِالْكِتَابِ وَالسُّنَّةِ مُهْتَدُونَ نَقُولُ ذَلِكَ تَحَدُّثًا بِنِعْمَةِ اللَّهِ تَعَالَى وَبَيَانًا لِمَا يَجِبُ أَنْ يَكُونَ عَلَيْهِ كُلُّ مُؤْمِنٍ. Biz de Allah hamd olsun ki diye onların yollarıyla gidirik. Ve onların kitap ve sünnetle güclendirilmiş sirasının üzerinde hidayet olmuşuk. Ve biz bunu nequlu zelike tehaddüsen bi ni'metillah. Ve biz bunu Allah'ın nimetini zikretmek bakımından deyirik. Çünkü Allah Teala Kur'an'da buyurur. Ve emme bi ni'meti rabbike fehaddis. Emme Rabbinin nimetine geldiyse onu danış. Bu da nimete şükürdendir ki insan o nimeti hatırlasın, zikretsin. Yani şeyh bunu fəxr bakımından, yani övünmək bakımından, özünü tərifləmək baxımından demir. Və bəyanən limə yecibu an yekun alayhi kullu mu'min. Həmçinin bunu deməkdə məqsəd nədir deyir şeyx deyir ki, bundan məqsəd odur ki, hər bir müminin o hansı ki o əqidə üzərində olması vacibdir, onu bəyan etməkdir. Və nəsəlullah təala en yuthabbitana ve ihvanana'l muslimina bil kavli's sabit fi'l hayati'd dunya ve fi'l ahireh. Allah Teala istəyir ki, Allah Teala bizləri və bütün müsəlman qardaşlarımızı hak sözle bu dünya ve ahirette sabit etsin. Yani la ilahe illallah üzerinde sabit etsin. Ve en yehebelena minhu rahmeten innehu vel vehhab. Ve bize özünden rahmet bahşetsin. O vehhab olan Allah'tır. Ve li ehemmiyeti hazel mevdu' ve teferruğu ehvâil halki fihi ehbebdu en aktubu ala sebilil ihtisari agidetenem. Aqidatı Ehl-i Sünnet ve Cemaat. Bu mövzunun ehemmiyetine göre ve hemçinin yaratılmış insanların havalarının bu meselelerde parçalandığına göre istedim ki müxtəsər olarak əqidəmizi, yani Ehl-i Sünnet ve Cemaat'ın əqidəsi barədə müxtəsər bir kitap yazım. Ve hiyel imanu billahi ve melaiketihi ve kutubihi ve rusulihi ve yevmil ahiri ve kaderi hayrihi ve şerrihi. Ve bu da neyi ahatə edir? Şeyh deyir ki, imanın mərhələlərini, Allaha iman, mələklərə, kitablara, peyğəmbərlərə, ahirət gününə, qədərin xeyrinə və şərrinə imanı ahatə edir. Sailən Allah Teala en yec'ale zəlike xalisan li vəcih, muvafiqan li mərdatihi, nafiyan li ibadih. Allah'tan istəyirik ki, bunu halis üzü için olanından etsin. Aynı zamanda onun rızasına muvafık olanlar ve kulları için faydalı olan kitaplardan etsin. Ve bundan sonra şeyh başlıyor. Bunu muhtesel olarak mukaddime idi. Ve ondan sonra şeyh diyor ki aqidatuna bizim aqidemiz. Aqidatuna el imanu billahi ve melaiketihi ve kutubihi ve rusulihi ve yevmil ahiri ve kaderi hayrihi ve şerrihi. Bizim əqidəmiz odur ki, Allaha, mələklərinə, kitablarına, peyğəmbərlərə, axirət gününə və qədərin xeyrinə və şərrinə iman gətirməkdir. Fənu'minu bi rububiyyətillahi təalə ey bi ənnəhu Rabbul xaliqul məlikul müdəbbiru li cəmi'il umur. Birinci şeyh burada gətirir imanın altı rükünlü altı dayağını zikir edir. Bundan sonra imanın birinci Allah'a iman bölümü hakkında
haqqında təfsilat verir. Allah iman bölümündə də tövhidin 3 qismini gətirir. Biz Əhl-i Sünnə və Cəmaatın etiqadına görə tövhid 3 qismə bölünür. Və bu 3 qismdə şeyx hər birinin mənasını izah edir. Rububiyyət tövhidi, uluhiyyət və də ad və sifətlər. Bunların nə olduğunu başa salır. Və bunun da dəlili kimsə soruşsa ki, yaxşı sizin bu bölümünüzün dəlili hardandır? Bunu hardan çıxartmışsınız? Necə ki şeyx bunu şərhdə gətirir? Deyir ki, bunun dəlili el-istiqra deyirlər. El-istiqra. İstiqra, yəni tətəbbü var. İstiqra nədir? Yəni alimlər Quran və sünnətin bütün dəlillərini oxuyublar. Quran və sünnətdə varid olan bütün dəlillərə baxıblar. Görüblər ki, tövhidin qismləri bu üçündən kənara çıxmır. Və doğru olan da budur. Amma kimlərsə gətirir, məsələn, dördüncü qism gətirir ki, tövhidil ittiba, ittiba tövhidi, yəni Peyğəmbər s.ə.v. tabi olmaq, bu əslində Allah Azə və Cəlliyə aid deyil, yəni bu əməldə olan tövhid. Əməldə Peyğəmbər s.ə.v. tabi olmaqdır. Bunu tövhidin qismlərinə daxil etmək doğru deyil. Və yaxud bəziləri gətirir, bəzi bidət əhli gətirir ki, hakimiyyə tövhidi. Və hakimiyyət tövhidində, yəni ki, hər şeyin hökm verən Allahdır, Allahdan başqa hökm verən olmaz. Və bununla da, yəni onların başqa məqsədləri var. Əsas bunu yetirənlər bugünkü günü müsəlman qardaşlar və ya başqa kimi, İxvan Müslümin kimi bəzi ideologiya sahibləridir ki, bunların da məqsədi, yəni demək istəyirlər ki, hökm Allahındırsa, onda bugünkü hakimlər, bunlar da hökm verdikləri halda Allaha özlərini şərik qoşmuş olurlar və bunlar kafirdirsə, deməli bunlara qarşı çıxmaq olar. Və bununla da bu hakimiyyə tövhidini ortaya atmaqla yəni rəhbərli müsəlman rəhbərləri təkfirə aparan yol açmış olurlar. Və bunu burada biz məsələn başdan kökündən gətiririk ki, ümumiyyətlə bu hakimiyyə tövhidi dediyiniz əslində bu bidət bir təqsimdir. Əslində bu rububiyyət tövhidinin içərisindədir. Yəni, bunu bölməyə birinci gərək yoxdur, ikincisi də bu məsələ sizin başa düşdüyünüz kimi deyil. Və bəzi alimlərin də rast gələ bilərsiniz ki, kiminsə qarşısına çıxar ki, hər hansı bir kitabda elmi və əməli tövhidə bölüb. İki yerə bölüblər tövhidi. Bu cür bölməkdə də bir problem yoxdur. Yəni, bəzi alimlər üç yerə, bəziləri iki yerə bölüblər. Elmi tövhid, əməli tövhid. Elmi tövhid deyəndə rububiyyət və ad və sifətlər tövhidi bura daxil olur. Əməli tövhidə isə uluhiyyət tövhidi daxil olur. Və şeyx burada gətirir ki, فَنُؤْمِنُ بِرُبُوبِيَّتِ اللَّهِ Biz Allah Azə və Cəllənin rububiyyətinə iman gətiririk. Ey, بِأَنَّهُ الرَّبُّ الْخَالِقُ الْمَلِكُ الْمُدَبِّرُ لِجَمِيَ الْأُمُورِ Yəni, o, hər bir şeyin Rəbbidir, hər bir şey yaradandır, hər bir şeyin sahibidir, bütün işləri idarə edəndir. Və nəmin bi uluhiyyətillahi təala və Allah azə və cəllənin uluhiyyətinə də iman gətiririk. Ey bi annahu ilahul haqq və kullu ma'budin siwahu batil. Yəni o haqq olan ilahdır. Ondan başqa ibadət olunanlar isə batildir. Və nəmin bi əsmaihi və sifatihi. Və iman onun ad və sifətlərinə iman gətiririk. Belə ki ənə lehu əsmaul husna və sifatul ulya belə ki ən gözəl adlar və ən gözəl vəsiflər onundur. Yəni Allah Azə və Cəllənindir. Ən gözəl adlar və ən gözəl sifətlər Allah Azə və Cəlləyə aiddir. Və ad və sifətlərin də inşallah daha da ətraflı gələcək. Ad və sifətlər tövhidində yəni bu tövhidin 3 qismləri haqqında qısaca deyək ki, rububiyyət tövhidini ümumiyyətlə demək olar ki, heç kəs inkar etməyib. Hətta onu dilində inkar edən Firavun belə qəlbində Allah Azə və Cəllənin Rəbb olduğuna iman gətirirdi. Və Şeyx Müseymin də kitablarında həmişə bunu təqrir edir ki, rububiyyət tövhidində kimsə Allahın Rəbb olduğunu inkar etməyib. Olur ki, qaldı uluhiyyətdə. Uluhiyyət tövhidində müşriklərin inkar etdiyi, qəbul etmədiyi tövhid uluhiyyət tövhididir. Yəni, Allahla bərabər Allahdan başqasına şərik qoşurdular, ortaq qoşurdular. Yəni, onlar yaradanın, ruzu verənin tək Allah olduğunu qəbul etsələr də, ibadətə gələndə Allahla bərabər başqasına da ibadət edirdilər. O ki, qaldı ad və sifətlər tövhidinə. Ad və sifətlər tövhidini ümumiyyətlə müsəlmanların hamısı qəbul edir, amma bəzi tayfalar var ki, firqələr var ki,
rububiyyəti və uluhiyyəti qəbul etsələr belə, amma Allah Azze ve Celle'nin ad və sifətlərində, yəni bəziləri o ad və sifətləri inkar ediblər, bəziləri təvil edib yozublar, bəziləri keyfiyyət veriblər, bəziləri də necəliyini axtarıblar. Ona görə də Əhlüsünnə və Cəma ad və sifətlər tövhidinin tərifində deyir ki, Allah Azze ve Celle özünü necə adlandırırsa və Rasulü sallallahu aleyhi və səlləm özünü Rəbbini necə adlandırırsa və həmçin Allah Azze ve Celle özünü necə vəsf edirsə, yəni Quran-ı Kerimdə və onun Rasulü sallallahu aleyhi və səlləm Allah Azze ve Celle'ni necə vəsf edirsə, o şəkildə Allah Azze ve Celle'yi adlandırır və vəsf edirik və biz bunu inkar etmədən və təvil etmədən, yozmadan, keyfiyyəsini soruşmadan və oxşarlıq, bənzərlik vermədən isbat edirik. Və bu dörd qayda üzrə Əhlüsünnə və Cəma Allah Azze ve Celle'nin ad və sifətlərini qəbul edir. Və bundan sonra gətirir ki, şeyx, və nu'minu bi vahdaniyyətihi fi zəlik. Yəni, biz bu şeylərin hamısında Allah Azze ve Celle'nin tək olduğuna iman gətiririk. Ey bi ennehu la şerike lehu fi rububiyyətihi və la fi uluhiyyətihi və la fi esmai və sifatihi. Yəni, Allah Azze ve Celle'nin nə rububiyyətində, nə uluhiyyətində, nə ad və sifətlərində şəriki yoxdur. Qal Allah Teala, Allah Teala belə buyurmuşdur. Rabbu səməvəti vəl ardı və mə beynəhmə fə'budhu və stabir li'ibadətih həl tə'ləmu ləhu səmiyyə. O, göylərin və yerin Rəbb və onların arasında olanın Rəbbidir. Fə'budhu, fə'budhu ona ibadət et. وَاسْتَبِرْ لِعِبَادَتِ Və ona ibadətdə səbirli ol. هَلْ تَعْلَمُ لَهُ سَمِيَّ Onu kimi adlandırılan birini tanıyırsan. Məryəm surəsi 65-ci ayə. Və bu ayəni Əhlüsünnə alimləri tövhidin 3 qisminə bir ayədə dəlil olaraq zikir edirlər ki, ayənin əvvəli rububiyyət tövhidinə aiddir, ortası uluhiyyət tövhidinə, ayənin sonu isə ad və sifətlər təvhidinə aiddir ki, Allah Azze və Celle kimi adlandırılan biri yoxdur. Və sonra gətirir ki, şeyx, وَنُؤْمِنُوا بِأَنَّهُ اللَّهُ لَا إِلَٰهَ إِلَّا هُوَ الْحَيُّ الْقَيُّمُ لَا تَأْخُذُهُ سِنَةٌ وَلَا نَوْمٌ لَهُ مَا فِي السَّمَاوَاتِ وَمَا فِي الْأَرْضِ مَنْ ذَا الَّذِي يَشْفَعُ عِنْدَهُ إِلَّا بِإِذْنِهِ يَعْلَمُ مَا بَيْنَ أَيْدِيهِمْ وَمَا خَلْفَهُمْ وَلَا يُحِيطُونَ بِشَيْءٍ مِنْ عِلْمِهِ إِلَّا بِمَا شَاءَ وَسِعَ كُرْسِيُّهُ السَّمَاوَاتِ وَالْأَرْضَ وَلَا يَؤُودُهُ حِفْظُهُمَا وَهُوَ الْعَلِيُّ الْعَظِيمُ Şeyh bundan sonra ayət-i kürsünü gətirir ki, Allah ondan başqa ibadətə haqq layiq bir məbud yoxdur. O, əbədi olan və yaşayandır. لَا تَأْخُذُهُ سِنَةٌ وَلَا نَوْمٌ Nə onu mürgü tutar, nə də onu yuxu tutar. لَهُ مَا فِي السَّمَاوَاتِ وَمَا فِي الْأَرْضِ Göylərdə və yerdə olan hər bir şey onundur. Mən zəllədi yeşfə'u indəhu illə bi izni. Onun izni olmadan onun yanında kim şəfayət edə bilər? Ya'ləmu mə beynə eydihim və mə xalfəhum. O onların, yəni yaradılmışların keçmişini də, gələcəyini də bilir. Önlərində və arxalarında məqsəd keçmiş və gələcəkdir. وَلَا يُحِيطُونَ بِشَيْءٍ مِّنْ عِلْمِهِ إِلَّا بِمَا شَاءَ Onlar da, yəni yaradılmışlar da onun ilmindən, onun istədiyindən başqa heç bir şeyi əhatə edə bilməzlər. وَسِعَ كُرْسِيُّهُ السَّمَاوَاتِ وَالْأَرْضِ Onun kürsüsü göyləri və yeri əhatə etmişdir. وَلَا يَعُودُهُ حِفْظُهُمَا Yəni onları, yəni göyü və yeri qoruyub saxlamaq da ona ağır gəlməz. Və huvəl aliyyul azim. O, uca və əzəmət sahibidir. Həqiqətən bu ayə, Bəqara surəsi 255-ci ayə əzəmətli ayələrdəndir. Və bu ayətir kürsü kimi tanınır. Nəyə görə? Çünki Quran-ı Kərimdə yeganə bu ayədə kürsünün, Allah Azəbə Cəllənin kürsüsünün ispatı keçir. Və kürsü haqqında da inşallah gələcək. Necə ki, İbn Abbas radiyallahu anhına deyir ki, Mövdi'ul qadəmin, Allah Azze və Cəllənin ayağının qoyduğu yerdir. Və bu ayə haqqında Şeyh İbn Seymin şərhdə faydalar gətirir ki, bu ayə özündə böyük faydaları əhatə edən ayələrdəndir və onlardan biz bəzilərinin hamısını deyil, bəzilərini zikir deyil. Birinci, Allah Azze və Cəllənin uluhiyyətinin, uluhiyyətdə tək olmasının isbatı var. Eyni zamanda Allah Azze və Cəllənin həyat sifətinin, əbədi həyatının,
həyatının kamil olmasının isbatı var. Eyni zamanda Allah Azze ve Celle'nin qayyumluq sifəti, qayyumluq həm başqalarını idarə edib, eyni zamanda özünün də kimisə idarəsinə ehtiyacı olmamalıdır. Və eyni zamanda ayədə yuxunun və mürgünün inkarı var. Və Quran-ı Kerimdə bəzi ayələrin əksəriyyəti, adı və sifətlər barədə olan ayələrin əksəriyyəti Allah Azze ve Celle isbat yönümündən gəlib. Yəni ayələr, ayələrə baxdıqda görərik ki, həmin ayələrdə Allah Azze ve Celle'nin sifətlərinin isbatı var. Bəzi ayələrdə isə bəzi naqiz sifətlərdən inkar var. Və naqiz sifətlərin inkarının zikr olmasından məqsəd alimlər gətirir ki, onun ziddinin isbatıdır. Yəni, kamil olmaq üçün, kamillik üçün onun ziddinin isbatıdır. Və bu da Quran-ı Kərimdə yəni bu ad və sifətlərdə olan qaydalardan biridir. Necə ki, burada Allah Taala ondan mürgüyü inkar etməklə ya onu inkar etməklə onun həyatının kamilliyinin isbatını zikr edir. Yəni mücərrəd Allah Azze ve Celle əgər Allah Taala yatmaz, onu yuxu tutmaz, mürgü tutmaz deməkdən məqsəd mücərrəd burada yuxunun inkarı deyil, eyni zamanda onun əksinin inkarı. Çünki yuxu ümumiyyətlə naqiz sifətlərdəndir. İnsan, məxluq nəyə görə yatır? Yuxuya ehtiyacı olduğuna görə. Allah Azze ve Celle'nin ehtiyacı yoxdur bu naqiz sifətlərə. Bu sifətlərdən münəzzəhdir, ucadır. Eyni zamanda da Allah Təala Quran-ı Kərimdə buyurur ki: "Vəlaqət xalqənə səməvət və ardı fi sittət əyyəmin və mə məssənə min luğub." Biz göyləri və yeri 6 gündə yaratdıq və bizə heç bir yorğunluq baş vermədi. Yəni Allah Təala burada yorğunluğun inkar etməklə burdan məqsəd nədir? Allah Azze ve Celle'nin qüdrətinin, kamil qüdrətinin isbatıdır. Həmçinin bu ayədə olan faydalardan biri də Allah Azze ve Celle mülkünün hər bir şeyi şamil etməsinin isbatı var. Eyni zamanda Allah Taala'nın əzəmət sifətinin isbatı var. Eyni zamanda insanın elminin naqis olmasının bəyanı var ki, Allah Taala nə qədər izin verərsə, o qədərini insanlar bilə bilər. Və eyni zamanda kürsünün isbatı var. Allah Taala'nın kürsünün və onun əzəmətinin isbatı var. Eyni zamanda Allah Azze ve Celle'nin ucalıq uluv sifətinin isbatı var ki, uluv da Allah Azze ve Celle zatı ilə yaradılmışlar hər bir şeyin üstündədir ki, bu haqda da daha ətraflı inşallah az sonra gələcək. Və sonra şeyx buyurur ki, وَنُؤْمِنُ بِأَنَّهُ هُوَ اللَّهُ الَّذ۪ي لَا إِلَٰهَ إِلَّا هُوَ عَالِمُ الْغَيْبِ وَالشَّهَادَةِ هُوَ الرَّحْمَنُ الرَّحِيمُ هُوَ اللَّهُ الَّذ۪ي لَا إِلَٰهَ إِلَّا هُوَ الْمَلِكُ الْقُدُّوسُ السَّلَامُ الْمُؤْمِنُ الْمُهَيْمِنُ الْعَزِيزُ الْجَبَّارُ الْمُتَكَبِّرُ سُبْحَانَ اللَّهِ عَمَّا يُشْرِكُونَ هُوَ اللَّهُ الْخَالِقُ الْبَارِئُ الْمُصَوِّرُ لَهُ الْأَسْمَاءُ الْحُسْنَى يُسَبِّحُ لَهُ مَا فِي السَّمَاوَاتِ وَالْأَرْضِ وَهُوَ الْعَزِيزُ الْحَكِيمُ Həşr surəsinin 22-24-cü ayələrini gətirir və bəyan edir ki, Allah Taala buyurur ki, Allah ondan başqa heç bir məbud olmayan gizdini və qeybi və aşkarı biləndir. O, rəhman və rəhimdir, yəni rəhmətli və rəhimlidir. Huvallahu ləzi lə iləhə illəhu. O Allah ki, ondan başqa heç bir məbud yoxdur. Əl-Məlik, hər bir şeyin hökmdarıdır. Əl-Quddus, o qəddəs olandır. Əs-Sələm, və o bütün eyblərdən paçdır. Əl-Mümin, Əl-Mümin Allah Azəbə Cəllənin Mümin adının iki mənası var ki, birincisi ən birinci rəsullarına təsdiq edən mənasındadır. Hər bir şeyi haqqı təsdiq edəndir. İkinci mənası isə hansı ki, insanlar ona, əsas bu mənada gətirilir ki, o haqqı təsdiq edən və hər bir şeyi də müşahidə edəndir. Və Əl-Muheymin, Muheymin hər bir şeyin üzərində hökmdarlıq edən Əl-Aziz, izzət sahibidir. Əl-Cəbbar və Əl-Cəbbar Allah Azəbə Cəllənin cəbarut sifətidir ki, yəni bunun da bir neçə mənası var, həm cəbarut mənasında hər bir şeydən
yani zalimlerden intikam alan manasında ve aynı zamanda da ikinci manası yani sınanları yardımsızlara yardım eden manası var. El-Mutekabbir aynı zamanda Allah Azze ve Celle'nin adlarındandır ki o kibir sahibi Subhanallah emma yüşrikun o Allah Azze ve Celle müşriklerin koştuğu şeriklerden münezzehtir. Huvallahu'l-Halikul-Bari'ul Musavvir. O Allah yaradandı, suret verendi, yoktan yaradan Allah'tı. Lehul esmaül husna en güzel adlar ona mahsustu. Yüsebbihu lehu ma fis semavati vel ard. Göylerde ve yerde olanların hamısı onun şanına tarifler değer. Huvel azizül hakim. O izzet ve hikmet sahibidir. Bundan sonra getirir şeyh getirir ki nu'minu bi enne lehu mulke semavati vel ard. Biz iman getiririz ki göylerin ve yerin mülkü Allah'ındır. Ve ayet Allah Teala buyurur ki yahlugu ma yasha yahabu limen yasha ve inatha ve yahabu limen yasha zukur au yuzawwijuhum zukrana ve inatha ve yec'alu men yasha aqima innehu alimun kadir. Şura suresi 49 50. ayet Allah Teala buyurur ki Allah Teala istediğini yaradır. İstediğine kız uşağı, istediğine oğlan uşağı bəxş edər. Ve istediğini de her oğlan, hem oğlan, hem kız uşağı verer ve istediği kuluna da sonsuz eder. O her şeyi bilen ve güdret sahibidir. Ve nu'minu bi ennehu ve biz iman getiririk ki leyse kemislihi şey'un ve huve semi'ul basir lehu mekalidu semavati vel ardı yabzudur rizqa limen yeşe'u ve yagdir innehu bi kulli şey'in alim. Ve biz iman getiririk ki onun mislinde hiçbir şey yoktu. O işiden ve görendir. Lehu meqalidu semavati vel ard. Göylerin ve yerin açarları da ona mahsustur. İstediğine bol ruzi verer. İstediğinin de ruzisini azaldar. O her bir şeyi bilendir. Şura suresi 11-12. ayeler. Yani şeyh burada ayeleri getirir ki Ehl-i Sünne ve Cemaat'ın itikadı bu ayeler üzerindedir. Ve getirir ki ve bi en ve nu'minu bi ennehu ve iman getirir ki o وَمَا مِنْ دَابَّةٍ فِي الْأَرْضِ إِلَّا عَلَى اللّٰهِ رِزْقُهَا يَعْلَمُ مُسْتَقَرَّهَا وَمُسْتَوْدَعَهَا كُلٌّ فِي كِتَابٍ مُّبِينٍ. Allah Teala Hud suresinin 6. ayetinde buyurur ki yeryüzünde öyle bir canlı yoktur ki onun ruzisini Allah vermesin. Allah onların karar tuttukları yeri de korunup saklandıkları yeri de bilir. Bunların hamısı açık aşkar yazıdadır. Yani kitaptadır. Yani o da ne diyor? Lövh-i mahfuzdur. Maksud burada lövh-i mahfuzdur. وَنُؤْمِنُ بِأَنَّهُ عِنْدَهُ مَفَاتِحُ الْغَيْبِ لَا يَعْلَمُهَا إِلَّا هُوَ وَيَعْلَمُ مَا فِي الْبَرِّ وَالْبَحْرِ وَمَا تَسْقُطُ مِنْ وَرَقَةٍ إِلَّا يَعْلَمُهَا وَلَا حَبَّةٍ فِي ظُلُمَاتِ الْأَرْضِ وَلَا رَطْبٍ وَلَا يَابِسٍ إِلَّا فِي كِتَابٍ مُبِينٍ. En'am suresinin 59. ayesini getirir ki Allah Teala buyurur. En'am suresinin 59. ayesinde geybin açarları onun yanındadır. Onları yalnız o bilir. Yani Allah Teala bilir. O kuruda ve denizde neler olduğunu da bilir. Onun haberi olmadan yere düşen bir yarpak bile yoktur. Yerin karanlıklarından ile bir tohum, ile bir yaş veya kuru bir şey yoktur ki açık aydın yazıda, yani lövh-i mahfuzda olmasın. وَنُؤْمِنُ بِأَنَّ اللّٰهَ عِنْدَهُ عِلْمُ السَّاعَةِ وَيُنَزِّلُ الْغَيْثَ وَيَعْلَمُ مَا فِي الْأَرْحَامِ وَمَا تَدْرِي نَفْسٌ مَاذَا تَكْسِبُ غَدًا وَمَا تَدْرِي نَفْسٌ بِأَيِّ أَرْضٍ تَمُوتُ İnna Allah alimun habir. Lokman suresinin 34. ayetini getirir ki biz bu ayete iman getirdik. Allah Teala buyurur ki hakikaten o saat hakkında ilim yalnız Allah'tadır. Yağışı o yağdırır ve betinlerde olanı o bilir. Herkes sabah ne kazanacağını bilmez. Herkes harda öleceğini de bilmez. Allah ise şüphesiz ki bilendir, her şeyden haberdarlandır. Bu ayet Geybin açarları kimi bilinen ayədir. Loğman suresinin 34. ayəsi Geybin açarları ayəsi adlandırılır. Çünki Allah burada Geybin əsas 5 önəmli açar 5 məsələsini zikr edir. Allah Taala'nın qiyamətin olduğunu bilməsi, yağışın nə zaman yağacağını, ana bətnində olanları və insanın sabah nə edəcəyini və insanın harda nə zaman öləcəyini. Və bu ona
qeybin açarları deyilir. Bundan sonra şeyh getirir ki: "Ve nu'minu bi enne Allah yetekellemu bima şa'a meta şa'a keyfe şa'a." Biz iman getiririk ki Allah Teala istediğini, istediği vaxtı necə istəsə danışar. Və dəlil olaraq getirir ki Allah Teala buyurur ki: "Ve kellemallahu Musa teklima." Həqiqətən Allah Musa ilə sözlə danışdı. Nisa surəsi 164-cü ayə. "Vəlemmə ca'a Musa limiqatina və kəlləməhu rabbuh." Musa nə zaman təyin etdiyimiz vaxta gələndə Rəbbi onunla danışdı. Əraf surəsi 143-cü ayə. "Və nədeynəhu min cənibu turil əymənə və qarrabnəhu nəciyyə." Biz Musanı sağ tərəfindəki dağın yaxınlığından çağırdıq və onunla danışıb onu özümüzə yaxın etdik. Məryəm surəsi 52-ci ayə. Və sonra şeyh getirir ki: "Və nu'minu bi ennehu ləv kənə bəl-bəhr midədə li kəlimət Rabbi lənəfidəl-bəhr qablə ən tənfədə kəlimət Rabbi və ləv ci'nə bi mitlihi mədədə." De ki, əgər Rəbbimin sözlərini yazmaq üçün dəniz mürəkkəb olsaydı və bir o qədər də ona əlavə etsəydik, belə Rəbbimin sözləri qurtarmadan öncə dənizin suyu qurtarardı. Kəhf surəsi 109-cu ayə. Və sonrakı ayədə buyurur ki: "Vələv ənnəmə fil ardə min şəcərətin əqləmu vəl-bəhr yamudduhu min bə'dihi səbətu əbuhərin mə nəfidət kəlimətullah innallaha əzizun həkim." Əgər yeryüzündə bütün ağaçlar qələm olsaydı, dəniz də mürəkkəb olub, ardından ona 7 dəniz də qasılsaydı, yenə də Allahın sözləri qurtarmazdı. Həqiqətən Allah qüdrətli və izzət və hikmət sahibidir. Luğman surəsi 27-ci ayə. Və bundan sonra gətirir ki, şeyh: "Və nu'minu bi ənnə kəlimətihi ətəmmül kəlimət." İman gətirir ki, Allahın kəlmələri ən kamil kəlmələrdir. Sırdan fil əxbari və adlan fil əhkam və husnan fil hadis. Xəbərlərində sadiq, hökmlərində adil və ən gözəl sözlərə sahib olan kəlmələrdir. Allah təala buyurur ki: "Və təmmət kəlimətu rabbika sidqan və adla." Rəbbinin kəlamı həm doğruluq, həm də ədalət baxımından tamamlanmışdır. Ən'am surəsi 115-ci ayə. Və bu burada keçən sidq deyəndə doğruluq baxımından, yəni xəbərlərində doğru, hökmlərində də adillik baxımındandır. Və Allah təala buyurur ki: "Və mən astəqu minallahi hədisə." Allahdan daha gözlü, daha doğru söyləyən kim ola bilər? Nisa surəsi 87-ci ayə. Və şeyh gətirir ki: "Və nu'minu bi ennəl Qur'anəl kərimə kəlamullah." Və iman gətirir ki, Qur'an Allahın kəlamıdır. "Təkəlləmə bihi haqqan." O, haqq olaraq onun Qur'anla danışmışdır. "Və əlqahu ilə Cibril aleyhissəlam." Onu Cəbrailə vermiş. "Nəzələ bihi Cibrilu alə qalbin nəbiyyi sallallahu aleyhi və səlləm." Cəbrail də onu Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin qəlbinə nazil etmişdir. Allah təala buyurur ki: "Qul nəzzələhu ruhul qudusi min rabbika bil haqq." De ki, müqəddəs ruh, yəni Cəbrail onu sənin Rəbbindən haqq olaraq nazil etmişdir. Nəhl surəsi 102-ci ayə. "Və innəhu lətənzilu rabbil aləminə nəzələ bihir ruhul əmin alə qalbikə litəkunə minəl münzirin lisənin ərəbiyyin mübin." Allah təala buyurur ki, şübhəsiz ki, bu aləmlərin Rəbbi tərəfindən nazil edilmişdir. Onu doğru danışan olan ruh nazil etmişdir. Onu sənin qəlbinə ki, sən qorxudanlardan olasan. Və bunu da Quran açıq aydın ərəb dilində nazil edildi. Şuara surəsi 192-195-ci ayələr. Və bundan sonra Allah Təalanın ucalıq sifətindən danışır. Allah Təalanın ərş üzərində olması barədə danışır. Və inşallah bunu da gələn dərsimizdə keçəcək. Allah təala istəyirəm ki, bizi eşidib faydalanlardan eləsin, eşidib yaxşısına tabi olanlardan eləsin. Subhanakallahumma bihamdik, əşhədən la ilahə illə ənt, əstəğfiruka və ətubu ilik.